İlin birinci yarısı hələ başa çatmamış qeyd etmişdim ki, ölkədə inflyasiyanın yüksək olması ilə əlaqədar əhalinin sosial müdafiəsini daha da gücləndirmək lazımdır. Bu məqsədlə dövlət tərəfindən növbəti sosial paketin icrasına start verilməli və pensiya əmək haqları, sosial müavinət və digər ödənişlər artırılmalıdır. Buna şərait də imkan da var. Yada salaq ki, 2019-cu il ərzində ard-arda 2 dəfə birincisi martın 1-dən, ikincisi isə sentyabrın 1-dən 2 sosial paket icra edilmişdi. 2020-2021-ci illərdəki aralıqdan sonra dövlət başçımız İlham Əliyevin tapşırığı ilə bu ilin əvvəlindən 3,4 milyon insanı əhatə edən, illik maliyyə tutumu 2,1 milyard manata bərabər növbəti sosial paketin icrasına da start verildi. Bu, son 3 il yarım ərzində ölkədə 4 milyon vətəndaşı əhatə edən 3-cü sosial islahat paketi idi. Həmin paketlərin icrası üçün büdcədən əlavə olaraq ümumən 6 milyard manat ayrılıb. Nəticədə minimum əmək haqqı 2,3 dəfə, orta əmək haqqı 51%, median əmək haqqı 81%, minimum pensiya 2,2 dəfə, orta aylıq pensiya 75%, yaşa görə pensiya 70%, müavinət və təqaüd ödənişləri isə 3,5 dəfə artıb. Ümumiyyətlə, sırf sosial ödənişlər üzrə son 3-4 ilin ərzində 2,5 milyon nəfərə əlavə olaraq 2,8 milyard manat. Əmək haqqı dəyişiklikləri üzrə isə 1,5 milyon nəfərə 3,2 milyard manat vəsait ayrılıb ki, bu da təkrar edirəm, ümumən 6 milyard manat edir. Bütün bunlarda sözsüz ölkədə büdcə vergi siyasəti sahəsində həyata keçirilən dəyişikliklər mühüm rol oynayıb. Söhbət qeyri-neft qaz sektorunda gəlirlərin artmasından və bir sıra vacib fondlara transfer, habelə mədaxilin daha qənaətbəxş forma almasından gedir. Bu çox sevindirici haldır və göstərir ki, dəyişiklikləri davam etdirmək lazımdır. Büdcəyə mədaxildə keyfiyyət göstəriciləri, başqa sözlə desəm, vergi siyasətində həyata keçirilən dəyişikliklər sözünü hələ də deyir. İlin ilk 6 ayının yekunlarına aid məlumatda göstərilir ki, İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin xətti ilə dövlət büdcəsinə 6 milyard 482 milyon 100 min manat vəsait daxil olub. Bu da proqnoza nisbətən 2 milyard 064 milyon 700 min manat. Riya 46,7% 2021-ci ilin eyni dövrü ilə müqayisədə isə 2 milyard 140 milyon 100 min manat və ya 49,3% çoxdur. Həmin vəsaitin 67,6% və yaxud 4 milyard 381 milyon 300 min manatı qeyri-neft qaz sektorundan daxil olmaların payına düşməklə 2021-ci ilin eyni dövrü ilə müqayisədə 1 milyard 206 milyon manat və ya 38,0% çox nəticə əldə edilib. İlin ilk yarısının yekunlarına dair müşavirədə Prezident İlham Əliyev də qeyd etmişdi ki, buna iqtisadi sahədə aparılan islahatlar imkan yaradı. Çünki şəffaflıq var, dürüstlük var, hesabatlılıq var. Biznes dairələrinə bir neçə il bundan əvvəl möhlət verilmişdi ki, onlar da normal reyslərə keçsinlər, kölgə iqtisadiyyatından əl çəksinlər. Onlara himayədarlıq edənlərə də necə deyərlər, dərs verildi. Ona görə 6 ayda 2 milyard manat əlavə ancaq vergi orqanları yığıb və biz bundan istifadə edirik. Bəs bu il ərzində növbəti sosial artımlar həyata keçiriləcəkmi? Prezident müşavirədə qeyd etdi ki, iqtisadiyyat 6,2%, qeyri-neft iqtisadiyyatı 9,6%, sənaye sahəsində ümumi sənaye istehsalı 2,1%, qeyri-neft sənaye sahəsində isə 11,5% artım var. Çox yaxşı nəticələrdir və bu nəticələri biz real həyatda da görürük. Çünki bu imkan verir ki, biz maaşları artıraq, pensiyaları artıraq. Əhalinin gəlirləri təxminən 20% artıb. Düzdür, inflyasiya bu artımın bir hissəsini necə deyərlər yeyir. İnflyasiya 12%-dən bir qədər çoxdur. Amma bu dünyada ümumi tendensiyadır, dövlət başçısı vurğulamışdı. Bu, o deməkdir ki, il ərzində növbəti dəfə artımlara getmək üçün hər cür imkan və əsas var. Lakin, dövlət başçımız müşavirədə yekun nitqində onu da əlavə etdi ki, artıq gələn ilin büdcəsi ilə bağlı müvafiq işə başlanmalı və hökumət bütün qurumların arasında keyfiyyətli koordinasiya qurmaqla növbəti il üzrə dövlət büdcəsi sənədinin qarşıda duran bütün vəzifələri icra etməyə imkan yaratmasına nail olmalıdır. Dürüstləşmədən sonra bu ilki dövlət büdcəmiz məncə Azərbaycan tarixində ən böyük büdcədir və biz istəyirik ki, artan imkanları maksimum səmərə ilə ölkəmizin inkişafını və insanların sosial rifahına yönəldək.
Gələn ilin büdcəsində əlbəttə ki, büdcənin parametrləri hələ müzakirə olunacaq. Hələ vaxt da var, amma mən əsas istiqamət olaraq yenə də sosial siyasəti görürəm, deyə Prezident növbəti artımların ən gecə 2023-cü ilin yanvarın 1-dən olacağı anonsunu verdi. Prezident tapşırdı ki, insanların sosial müdafiəsini lazımi səviyyədə təmin etmək, xüsusilə də ən həssas kateqoriyadan olan insanların sosial məsələlərinin həll olunması üçün təkliflər verilsin. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, cari ilin ilk yarım ilinin yekunlarına dair müşavirədə Prezidentin verdiyi tapşırığa əsasən sosial islahatları davam etdirmək üçün təkliflər hazırlanacaq. Söhbət növbəti ildən gedir. Sözün qısası, maaşlar, pensiyalar və sosial müavinətlər artacaq. Bu il olmasa da ən gecə gələn ilin yanvarın 1-dən itibarən. Bəli, dünya iqtisadiyyatında inflyasiya və bahalaşmanın getdikcə gücləndiyi və geniş şəkildə tuğyan etdiyi zamanda ölkəmizdə dövlət büdcəsi olduqca əlverişli və yüksək göstəricilərlə icra edilir. Bu, çox müsbət hadisədir. Ümumiyyətlə isə bu il ərzində də növbəti sosial paketi həyata keçirmək mümkündür və getdikcə tuğyan edən inflyasiya bunu labüdləşdirir. Bununla belə, xarici iqtisadi təsirlərin gedişatını, başqa sözlə desəm, inkişaf tendensiyasını da nəzərə almaq vacibdir. Dövlətin və hökumətin sosial istiqamətdə həyata keçirdiyi siyasətdə ən böyük təqdirə layiq hal odur ki, ardıcıllıq və davamlılıq prinsipi hər şeydən əsas götürülür. Yəni, əhalinin məhz real gəlirlərinin artmasına diqqət yetirilir. Maaşları və pensiyaları hər zaman artırmaq mümkündür. Əsas odur, artımlar inflyasiyanın yeminə çevrilməsin. Yeri gəlmişkən xatırladım ki, biraz əvvəl cari ilin dövlət büdcəsinə yenidən baxıldı və dəqiqləşdirildi. Diqqəti cəlb edən və xüsusi olaraq qiymətləndirilməli ən mühüm cəhət dövlət neft fondundan transfer məbləğinin nəinki artırılmaması, əksinə azaldılması oldu. Hələ buna rəğmən də ölkə üzrə minimum əmək haqqı və pensiya məbləğini qaldırmaq mümkündür. Ancaq payızı gözləmək daha məsləhətdir.